Rəvayət edilir ki, Mutarrif ibn Abdullah ibn Şəxir rahimehullah demişdir: Allahım, sənin mənə öyrətdiklərin sayəsində kimsənin məndən daha xoşbəxt olacağından, ha belə mənim başqası üçün ibrət olmağımdan sənə sığınıram. Həqiqətən də bu dua olduqca möhtəşəm bir duadır. Belə ki, kim bildiyinə əməl etməzsə, onun dinə dəvət etdiyi insanlar onun dediklərinə əməl etməklə ondan daha üstün və daha xoşbəxt olar. Eləcə də kim özündən əvvəlkilərin başına gələnlərdən ibrət götürməzsə, başqaları üçün pis mənada ibrət olar.